Azərbaycan SSR-nin tərkibində olarkən biz kommunist ideologiyasının təsiri altındaydıq. Məktəblərdə, təhsil müəssisələrində, iş yerlərində belə biz bu ideologiyanın təsirini hər zaman hiss edirdik və duyurduq, bizə təbliğ olunurdu. Lakin tarixdə ilk kommunist təşkilatı nə zaman yaranmışdır? Bütün kommunist və sosialist partiyalarının ilk başlanğıcı 1836-cı ildə Wilhelm Weitling tərəfindən Parisdə yaradılmış olan Ədalət İttifaqı deyilən bir ittifaq idi. Bu ittifaq əvvəllər Almaniyada yaradılmış olan Rədd edilmişlər İttifaqının bazasında yaradılmışdır. Lakin bu ittifaq fəaliyyətini genişləndirdikdən sonra bir neçə ölkələrdə də fəaliyyətini genişləndirdi və ən nəhayət Londonda bunun Karl Marx və Friedrich Engels tərəfindən bir özəyi də quruldu. Və məhz Karl Marx tərəfindən 1847-ci ildə yaradılmış bu təşkilatın adı Kommunistlər İttifaqı olaraq keçməyə başladı. 1850-ci ildə Kommunistlər İttifaqının nümayəndələri istədilər ki, öz fəaliyyətlərini ənənəvi inqilabi hərəkatda göstərdikləri fəaliyyət olan Almaniyaya yarıtsınlar və Kölndə 1850-ci ildə Kommunistlər İttifaqının ilk filialı açıldı. Lakin hökumət tərəfindən dərhal həbs edildilər və onların əksəriyyəti həbs olunduqdan sonra bir neçə üzvü isə yenidən Almaniyanı tərk edəsi oldu.